Ölkəmizin İtaliyadakı səfiri Vaqif Sadıqov Romanın müxtəlif universitetlərində təhsil alan Azərbaycanlı tələbələrlə görüşüb. Səfirliyin ikinci katibi Nəsir Məmmədovun və İtaliya-Azərbaycan Gənclər Assosiasiyasının sədri Fərid Abbasovun iştirak etdiyi görüşdə İtaliyada tələbələrin təhsil və yaşayışı ilə bağlı aktual məsələlər müzakirə olunub. Vaqif Sadıqov son illər Azərbaycan-İtaliya əlaqələrinin yüksək templə inkişaf etdiyini və bu münasibətlərlə gənclərimizin mühüm töhfələr verdiyini diqqətə çatdırıb. Vurğulanıb ki, artıq İtaliyalı gənclər Azərbaycanla daha yaxından tanış olmağa, ölkəmizin mədəniyyətini adətən ənənələrini və zəngin irsini araşdırmağa böyük maraq göstərirlər. Səfir Azərbaycanlı tələbələri Azərbaycanı İtaliyada layiqincə təmsil etməyə çağırıb. Sonda tələbələr müxtəlif təkliflər irəli sürüblər. Maqsud Dadaşov, Aygün Həsənova, Ümmət Məmmədov, Azərtac, Roma.